Herkesi salamlayıram. Doğru yoldayız. Qarabağa doğru yoldayız. Əziz tamaşaçılar, yenə də Atəş xətti efirdədir. Saat 4-dən düz 19:00-a qədər sizin qarşınızda olacaq. Təbii ki, cəbhədən olan ən son xəbərləri bizdən eşidəcəksiniz və bizim qonaqlarımız olacaq. Bölgədə olan vəziyyət müzakirə ediləcəkdir və qeyd edeyim ki, Türkiyənin deməli, Türkiyədən bizim studiyamıza qoşulan qonaqlarımız olacaqdır. Ümumiyyətlə, Ermənistan, Azərbaycan, ümumiyyətlə, bölgədəki vəziyyəti bugün müzakirə edəcəyik. Dünən efirimizdən sonra o qədər gözəl hadisələr yaşandı ki, dünənki o sevincli anları mən izah belə edə bilmərəm. Bütün azərbaycanlıların qəlbi Qarabağla döyünür, qəlbi ordumuzda, cəbhəmiz və cəbhədədir, cəbhədə döyüşən əskərlərimizin yanındadır, əziz tamaşaçılar. Dünən Ali Baş Komandanımız, Cənab Prezident öz Twitter səhifəsindən, deməli, Tərtər, Cəbrail və Füzulinin işğaldan azad olunan yeni kəndləri ilə bağlı açıqlaması gündəmə mən deyərdim ki, bomba kimi düşdü. Bütün evlərdə, bütün hər bir yerdə insanlarımız can Azərbaycan, Qarabağ Azərbaycandır, Qarabağ Azərbaycanındır deyib toy bayram etdilər. O görüntülər o qədər möhtəşəm idi ki, biraz sonra mən onunla bağlı danışacağım. Təbii ki, o görüntüləri də göstərəcəyəm, amma düşmən sevincimizi, ordumuzun nailiyyətini, Azərbaycanın şanlı ordusunun cəbhədəki uğurlarını həzm edə bilmir, əziz tamaşaçılar. Öz çirkin əməllərindən əl çəkmir. Belə ki, Gəncədə ermənilər bu dəfə də Azərbaycanın cəbhə bölgəsinə, yəni o bölgəyə heç bir aidiyyatı olmayan ikinci böyük şəhərini vurdular. Görüntülərimiz var, izləyək. Qeyd edeyim ki, Gəncədə ermənilər gördüyünüz kimi, yəni beynəlxalq konvensiyalara uyğun olmayan, yəni təsəvvür edirsiniz, elə silahlardan istifadə edirlər ki, yəni o ümumiyyətlə olmaz, amma bu hər halda düşməndir və düşmən qadağan edilmiş bombalardan istifadə edir Gəncədə. Və mən qeyd edeyim ki, biraz öncəki bax bu görüntülər vardı. Bu görüntüləri hələ sabah erkən saatlarda Prezidentin köməkçisi Hikmət Hacıyev yaymışdı və bilirsiniz ki, briefing keçirildi və briefingdə də Hikmət Hacıyev Gəncənin vurulmasından danışdı və qeyd edeyim ki, Gəncənin vurulmasına diqqəti yönəldən Prezidentin köməkçisi bildirdi ki, Ermənistan Silahlı Qüvvələri tərəfindən Azərbaycanın Gəncə şəhərinə Ermənistan ərazisindən raketlər atılıbdır. Ermənistan Silahlı Qüvvələri qəsdən və hədəfləmiş şəkildə Tərtər şəhərini, Füzuli rayonunun Horadiz şəhərini ağır artilleriyadan və raketlərdən istifadə etməklə atəşə tutub. Yenə də Ermənistan ərazisindən Azərbaycanın Füzuli və Cəbrail rayonları istiqamətində yaşayış məntəqələrinə raket atılıb. Ermənistanın bu hücumları nəticəsində mülki insanlar arasında həlak olan və yaralananlar var. Son günlər ərzində Ermənistan tərəfindən insanların sıx şəkildə yaşadığı Azərbaycanın yaşayış məntəqələrinə 10 mindən artıq müxtəlif növ mərmi və raket atılıb. 500-dən çox fərdi yaşayış evi tam dağılıb və ya ciddi ziyan dəyibdir. Hərbi əməliyyatların gedişində qeyd edim ki, mülki şəxslər, hərbi obyektlər və mülki obyektlər aydın şəkildə fərqləndirilməlidir. Hər hansı hərbi zərurət olmadan Ermənistan tərəfindən Azərbaycanın yaşayış məntəqələrinin kütləvi şəkildə bombardıman edilməsi təsadüfi xarakteri daşırmayaraq məqsəd yönlü şəkildə həyata keçirilir. Yaşayış məntəqələrinin Ermənistan tərəfindən sistematik şəkildə bombardıman edilməsi bu planın əvvəlcədən hazırlandığını və Ermənistan silahlı qüvvələrinin döyüş və atəş hazırlığı proqramına
daxil edilməsindən xəbər verir. Ermənistanın bu əməlləri Azərbaycana qarşı 30 ildən artıq davam edən təcavüz və hərbi işğal siyasətinin tərkib hissəsidir. Bu məqsədlə Ermənistan silahlı qüvvələri tərəfindən beynəlxalq konvensiyalara qadağan edilmiş kasetli bombalardan istifadə olunur. Azərbaycan tərəfi beynəlxalq humanitar hüquqi və Cenevrə konvensiyalarını rəhbər tutaraq aidiyyatı beynəlxalq təşkilatlar vasitəsilə Ermənistanın hərbi rəhbərliyini, yaşayış məntəqələrini və mülki insanları artilleriya və raket ateşinə tutmaqdan çəkilmək barədə bir neçə dəfə xəbərdar edib, onlar tərəfindən buna əməl edilmədi və növbəti dəfə riyakarlıq nümayiş etdirildi. Bu bir daha açıq şəkildə onu göstərir ki, Ermənistanın məqsədi qəsdən mülki insanları hədəfə almaqdır. Və qeyd edeyim ki, bütün bu fikirlər, yəqin brifingdə də izlədiniz, Prezidentin köməkçisi Hikmət Hacıyev tərəfindən səsləndirildi və o cümlədən baş prokurorumuz Kamran Əliyev bəyanat yaydı bu hadisələrdən sonra və o bəyanatı da mən istəyirəm diqqətinizə çatdıram. Məlum olduğu kimi, sentyabr ayının 27-sindən Ermənistan Respublikası tərəfindən Azərbaycan Respublikasına qarşı başlanmış təcavüz davam edir. Azərbaycan ordusu tərəfindən əks tərəfə tutarlı cavablar verilməklə mühüm yaşayış məntəqələri və strateji yüksəkliklər azad edilib. Buna cavab olaraq, Qondarma Dağlıq Qarabağ Respublikasının prezidenti Arayik Artunyanın tapşırığı əsasında bugün 4 oktyabr 2020-ci il tarixdə saat 10 radələrində Cenevrə konvensiyasının tələbləri pozularaq cəbhə zonasından kənarda yerləşən Azərbaycan Respublikasının ikinci böyük şəhəri, 500 mindən çox dinc əhalinin yaşadığı Gəncə şəhəri raket və top mərmilərindən atəşə tutulub. Əldə olunan məlumata əsasən Gəncə şəhər sakini Əliyev Tunar Qoşqaroğlu həlak olub, 32 nəfər müxtəlif dərəcəli bədən xəsarəti alıb. Bununla yanaşı şəhərin infrastrukturuna, yaşayış evlərinə külli miqdarda ziyan vurulub. Dəymiş ziyanın məbləği hadisə yerində fəaliyyət göstərən Baş Prokurorluğun əməliyyat istintak qrupu tərəfindən baxış keçirilməklə və digər zəruri istintak hərəkətləri yerinə yetirilməklə dəqiqləşdirilir. İlkin araşdırma ilə qeyd olunan fakt üzrə Qondarma Dağlıq Qarabağ Respublikasının prezidenti Arayik Artunyan tərəfindən Cenevrə konvensiyasının tələbləri birbaşa pozularaq dinc əhalini qəsdən öldürmə, insanlar arasında vahimə yaradılmasına yönələn hərəkətlər etməsinə kifayət qədər sübutlar toplanmışdır. Buna görə də tərəfimlə Arayik Artunyanın barəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 100.1, 100.2 təcavüzkər müharibəni planlaşdırma, hazırlama, başlama və ya aparma 116.0.1, 116.0.6, 116.0.7, 116.0.8 bir silahlı münaqişə zamanı beynəlxalq humanitar hüquq normalarını pozma, silahlı münaqişə zamanı cinayətkar əmr vermə, qəsdən adam öldürmə, əmlakı qəsdən məhv etmə, terrorçuluq, cinayətkar birlik, təşkilat yaratma, qanunvericiliklə nəzərdə tutulmayan silahlı birləşmələri yaratma maddələri ilə qeyd edim ki, mən o bir çox maddələri orada yəni dəqiqləyirəm, bütün bəyanatda var, qısaca istəyirəm ki, bəyanatı qısaca mən sizin diqqətinizə çatdırım ki, maddələrlə cinayət işi başlanılıb, istintak araşdırması Baş Prokurorluğun istintak idarəsinə tapşırılıb və Baş Prokuror Kamran Əliyev bəyan edir ki, Dağlıq Qarabağ Respublikasının prezidenti Arayik Artunyan və həmin qanunsuz qurumun digər hərbi siyasi rəhbərlərinin sülh və insanlıq əleyhinə o cümlədən müharibə cinayətləri törətmələri ilə bağlı cinayət məsuliyyətinə cəlb olunması üçün zəruri tədbirlər görülməkdədir. Bununla bağlı bütün beynəlxalq qurumlara müraciət edilməsi təmin ediləcəkdir və bir daha bəyan edir ki, Baş Prokuror təxribat xarakteri daşıyan cinayət əməllərin döyüş bölgəsinə aid olmayan yaşayış məntəqələrinin, şəhərlərin, o cümlədən mülki infrastruktur obyektlərinin Ermənistan tərəfindən atəşə tutulması dərhal dayandırılmalıdır. Bu da Baş Prokuror Kamran Əliyevin bəyanatından idi ki, bəzi məqamları sizin diqqətinizə çatdırdım və bu arada bir məlumatı da qeyd edeyim ki, elə bugün Prezidentin köməkçisi Hikmət Hacıyev brifingdə bildirdi ki, Qondarma Dağlıq Qarabağ Respublikasının prezidenti özünü elan edən Arayik Artunyan gizləndiyi bunkerdə ağır yaralanıbdır. Bizim
ordumuzun dəqiq belə deyə ateşi nəticəsində və qeyd edeyim ki, düşmən bir an olsun belə dayanmır. Ona görə də indi birazdan Gəncə ilə də bizim bağlantımız olacaqdır. Biz düşmənin hər zaman olduğu kimi təxribatlarını görürük. Ona görə də kifayət qədər ehtiyatlı olmalıyıq, əziz tamaşaçılar, xüsusilə də cəbhə bölgəsində, cəbhə yanı rayonlarda və bütün yerlərdə təxribatlara belə deyək uymamaq və hər kəs qaydaya, qanuna əməl etməlidir. Bu həqiqətən də düşmən azğınlaşıb, çünki Azərbaycanın ordusunun, şanlı ordumuzun qələbələri Qarabağa doğru irəliləməmiz təbii ki, düşməni özündən çıxarıbdır. Düşmən azğınlaşıbdır. Ona görə də dinc əhalinin mülkü obyektləri belə deyək cəbhə bölgəsinə, döyüş bölgəsinə heç bir aidiyyatı olmayan şəhərləri, kəndləri atəşə tuta bilər və necə ki Gəncəni atəşə tutubdu. Bir az sonra da Gəncə ilə bizim bağlantımız olacaqdır. Qeyd edim ki, studiyamızın qonaqları var və ilk hissənin qonağı Milli Olimpiya Komitəsinin vitse prezidenti Çingiz Hüseynzadədir. Çingiz mənim, hoş gəlmişsiniz. Həqiqətən elə bir dönəmdəyik ki, bir tərəfdən biz məsələn dünən cənab prezidentin o tweetindən sonra böyük bir atəşfəşanlıq, evlərdən balkonlara çıxıb Azərbaycan bayrağının dalğalandıranlar, Qarabağ şikəstəsini oxuyanlar, can Azərbaycan deyənlər, amma sabah da belə deyək ermənilərin Gəncədə o törətdikləri təxribat. Amma bütün bunlar bizi saxlamır. Əlbəttə, bütün bunlar bizi saxlamır və mən deyərdim ki, Gəncədə törədilən bu təxribat gözlənilən bir təxribat idi. Ümumiyyətlə, biz erməni tərəfinin, Ermənistan rəhbərliyinin təxribatlarına artıq adət eləmişik. Bu təxribatlar çoxdur. Bu təxribatlar Qarabağ Ermənistandır və nöqtə cümləsindən başlayan təxribatlardır. Əgər yadınızdadırsa, o zaman yəni bu hələ bu döyüşlər başlamamışdan öncə ermənilərin Gəncəni vuracaqları haqqında şayələr yayırdılar ki, biz Gəncəni vuracağıq, biz belə eləyəcəyik, elə hədə qorxu gəlirdilər. Və mən hesab edirəm ki, bugünkü bu hadisə ermənilərin ölüm qabağı sudur qaz deyilən bir anlayış var. Məhz bu ölüm qabağı sudur qazdır. Yəni, bu zərbə ilə artıq məqlubiyyətə uğrayan Ermənistan demək istəyir ki, biz nə vaxtsa demişdik Gəncəni vuracaq, bax biz Gəncəni vurduq. Yəni biz öz dediyimizi elədik. Ondan artıq bir şeyə onlar əlbəttə ki, nail ola bilməyəcək. Yəni, heç bir halda Azərbaycan ordusunu, belə deyək, bu qələbələrinin qarşısına almaq mümkün deyil. Mümkün deyil. Yəni, bunlar haradasa özlərinə nəsə haqq qazandırmaq istədiklərini, yəni öz dediklərini haqq qazandırmaq istədiklərini göstərirlər. Və bu işdə qadağan olunmuş silahdan istifadə etməsi onların lap belə deyək, çıxılmaz vəziyyətdə olduğunu göstərir. Mən əminəm ki, yəni bu yenə də qeyd edirəm, son belə sudurqalardır Ermənistan və erməni tərəfindən edilən və mən demək istəyirəm ki, əlbəttə ki, rəhmətə gedən bir nəfərdir Gəncədən, mən ailəsinə baş sağlığı vermək istəyərdim və yaralananlara Allah şəfa versin. Amma bu ümid edək ki, bizim Gəncə zonasında, Gəncədə olan son ehtimizdir. Bundan sonra bizim rəşadətli ordumuz hücumlara gedəcək. Əsas odur ki, bu rəqibin, düşmənin onurğa sütunu qırılsın və biz müdafiə xəttini qırmaqla Talış istiqamətində, Madagiz istiqamətində, Su Qovşan istiqamətində, Ağdərə istiqamətində onların onurğa sütunu qırmaqla qələbəyə günü-gündən daha da yaxınlaşır. Yəni, təbii ki, siz də bütün tamaşaçılar da hər kəs bilir ki, ermənilərin Azərbaycanın, belə deyək, o cəhbə bölgəsinə, döyüş bölgəsinə heç bir aidiyyatı olmayan şəhərləri, kəndləri vurmasının bircə məqsədi var. Əhali arasında təşviş yaratmaq, vahimə yaratmaq, qorxu yaratmaq, yəni diqqəti başqa səmtə yönəltmək. Yəni, burada əsas məqsəd budur. Əsas məqsəd döyüş sahəsini genişləndirmək və bununla da
bazı harici kuvvetlere bu münakaşaya celbetmek. Üçüncü kuvvetleri. Üçüncü kuvvetleri celbetmek ve bundan istifade ederek öz belediyede düzgün olmayan, lazımsız, mənasız faaliyetlerine hak kazandırmak. Bu Paşinyan hakimiyetinin ve son dövrlerde Ermenistan təbliğatının mənasızlığını ve hiç neye gerekli olmadığını sübut edem. Daha doğrusu onları ağır hakka çıkartmak, kazandırmak. Yani hak kazandırmak için yollar aktarırlar. Atılan tedbirlerde ve elbette ki ben eminim ki çok yakın zamanlarda yani beynəlxalq ictimaiyyət də, bütün dünya İctimaiyyəti də, yani ermənilərin iki yüzünü görəcəklər və buna layiqli cavablarını verəcəklər. Bilirsiniz, yani mən xatırlayıram bizim dəfələr elə əslində Azərbaycanın ən böyük uğurları burada keçirilən beynəlxalq belə deyək tədbirlər, o cümlədən xaricdə bizim idmançılarımızın qələbələri, hətta orada belə bəzən, məsələn, ermənilərlə üz-üzə o yarışmalarda üz-üzə gəldi, amma Azərbaycanlı bir, belə deyək, biz millət olaraq hər zaman, belə deyək, qaydalara, qanunlara əməl etmək, hörmət etmək, amma yəni ermənilər tam əksi, həmişə, hər zaman belə olub. İstər döyüşdə, istər idmanda, yəni bütün bunun hamısı yəqin ki sizin gözünüzün önündə olub. Çingiz müəllim, əslində dəfələrlə. Dəfələrlə. Bilirsiniz, indi şərait elə gətirdi, vəziyyət elə gətirdi ki, pandemiya dövründə yarışlar keçirilmiş. Əgər təsəvvür etsək ki, pandemiya olmasaydı, müxtəlif yarışlar keçiriləcəkdi. Və xüsusən də boks, güləş, judo kimi idman növlərində, yəni təkbətək idman növlərində bizim idmançılarımız bir-biri ilə qarşılaşacaqdır. Və mən əminəm ki, bunlar artıq bu görüşlər də siyasətləşəcək. Amma bilirsiniz, mən bir şey demək istəyirəm. Azərbaycan idmançıları həmişə vətənin şərəfini qoruyublar. Bu gün artıq Azərbaycan idmançıları vətənin özünü qoruyurlar. Neçə idmançımız var bu dəqiqə ön cəbhədə? Bu gün cəbhədə çox idmançılarımız bir və bir çoxları könüllü olaraq cəbhəyə gediblər. Mən təəssüf hissiyyətə qeyd etmək istəyirəm ki, artıq həlak olan, yaralanan idmançılarımız da var. Və bu idmançılar sadə idmanla məşğul olan adamlar deyil, profesyonel idmançılardır ve bu elbette ki bizim için çok ağırdır. Çünkü biz onu da nezere almalıyız ki, müharibə qurtaracak, bu insanlar yine de Azerbaycan şerefini korumalıdırlar. Yine de yarışlara çıkmalıdırlar. O yarışlar Cudur Düzü'ndə, Şuşa'da, Xankəndində olacak inşallah. Bir mesele de idmançılarla alakadar, dövüşe giden idmançılarla alakadar qeyd etmek istedim ki, Möhtərəm Cənab İlham Əliyev, özünün qeyd etdiyi kimi hər bir Azərbaycanlının prezidentidir. Bununla bərabər möhtərəm cənab prezident hər bir idmançının iki qat prezidentidir. Çünki hər bir idmançı bir Azərbaycan vətəndaşı kimi onu prezident kimi qəbul edir və hər bir idmançı onu Olimpiya Komitəsinin prezidenti kimi öz ağsaqqalı və öz rəhbəri hesab edir. Bu cəhətdən idmançılar iki qat deməli məsuliyyət hiss edirlər. İkiniz mənim, bilirsiniz, mənim belə yadıma gəldi bu, yəqin ki, siz də xatırlayırsınız onu. 2015-ci il Olimpiya oyunlarında Ukraynalı erməni əsilli bir idmançı deməli qalib gəlmişdi. Cənab prezident ona medalı asarkən, bəzi o əyləşənlər tutə basdılar. Və cənab prezidentin bir əl işarəsi ki vardı. Bilmiyorum, o görüntülər varmı bizdə? Varsa ekrana gəlsə çox yaxşı olardı. Bəli, siz təsəvvür edin, cənab prezidentin əlinin belə eləməsi, yəni dayanan işarəsi. Bu işarə ki var, bu işarə, bilirsiniz, elə bax, bu məqamda onu göstərməliyəm, əziz tamaşaçılar. Azərbaycan
Azərbaycanın erməni xalqı ilə heç bir problemi yoxdur. Bunu dəfələrlə də vurğulayıbdı cənab prezident ki, yəni bir belə də terrorist rəhbərlik bugün Azərbaycanda terror əməliyyatları aparır və o əməliyyatlar zamanı da öz xalqının da həyatını təhlükə altına salır. Baxın, bizim erməni əsilli bir idmançıya münasibətimizə baxın. Cənab prezidentin bu əl işarəsi bu o, belə deyək, o xalqa heç bir belə deyək nifrətin olmaması bu yəni kifayət qədər bariz nümunə idi. Bir, iki, bizim dövlət başçımızın və o cümlədən birinci vitse prezidentimiz Mehriban xanımın iki fakt var. İstəyirəm ki, mən onu deyəm, ondan sonra Çingiz müəllim siz öz münasibətinizi bildirin. Birinci, bax elə bu hadisə 2015-ci Olimpiya oyunlarında cənab prezidentin o idmançını fitə basan insanlara əl işarəsi ilə onun o xalqa olan belə deyək, yəni bizim müharibəmiz xalqla deyil. İkinci, birinci vitse prezidentimizin yaralı əskərlərimizlə görüşü zamanı bir ana olaraq, bir qadın olaraq dünyaya bir mesajı var idi. Baxmayaraq ki, torpaq işğal altındadır, baxmayaraq ki, işğal altında olan torpaqların azadlığı uğrunda o insanlar yaralanmışdı, haqqı işimiz idi. Amma Mehriban xanımın, birinci vitse prezidentin gözündən gələn o yaş damlaları kimi var idi, damlaları ki vardı, o bütün dünyaya bir mesaj idi. Mesaj nə idi? Mərhəmət, sülh, humanistlik, öz torpağına sahib çıxmaq, balalarını qorumaq, millətlərin öz vətəndaşlarına, prezidentlərin öz vətəndaşlarına sahib çıxması mesajı idi. İki mesaj burada bu günləri, bu da ikinci mesajdır ki, biz xalq olaraq müharibə istəmirik. Amma bu doğrudur. Təəssüf edirsə, bu birinci halda cənab prezidentin o boksçuları tərtib edən məqamda yani cənab prezident medalları təqdim edirdi. Mən də oradaydım, mən də gülləri təqdim edirdim idmançılara. Burada bir məqamı mən qeyd etmək istəyirəm. Bu çox maraqlıdır, yəni bu vaxta kimi mən bunu deməmişəm. Bu təqdim etmə mərasimindən əvvəl cənab prezidentə o yarış təşkilatçılar dedilər ki, məqam, bəlkəm siz bu medalları bugün təqdim etməyəsiniz. Bilirsiniz ki, 15-ci ildə bir çox yarışlarda Azərbaycan idmançıları qalib gələndə cənab prezident özü təqdim edirdi medalları. Burada isə situasiya belə yarandı ki, deməli, çempion Azərbaycan idmançısı idi, amma erməni əsilli idmançı da medal qazanmışdı. Cənab prezidentin bir sözü oldu. Azərbaycan qalib gəlir. Mən Azərbaycana qızıl medal verəcəm. Mənim üçün fərqi yoxdur. Hansı millətin nümayəndəsi ikinci və yaxud üçüncü yer tutub və təkid elədi ki, özü bu təqdim etmə mərasimini özü keçirəcək və o zaman heç kim gözləmirdi ki, bu tamaşaçılar nə reaksiya verəcəklər. Amma erməni familiyası səslənəndə əlbəttə ki, bütün tamaşaçılardan fit səsləri gəldi, reaksiya, müəyyən reaksiya oldu. Bu da, bilirsiniz, belə uydurma, qondarma bir reaksiya deyildi. Bu təbii gələn, içəridən gələn bir reaksiya idi. Və bu zaman cənab prezidentin əlini qaldırması, tamaşaçılara tərəf dönməsi, mən buradan televizyonu görmürdüm, ən azı 5000 tamaşaçı var idi o zaman. Bu 5000 nəfərin bir anda sakit olması və tamam prezident o medalı təqdim edəndə əl çalması bu artıq xalqın öz rəhbərinə olan inamını göstərən bir faktdır. Və bir prezidentin müharibə istəməməsi o vaxtlarda sülhə, sülh danışıqlarına hörmətlə yanaşması. Bilirsiniz? Bugün Azərbaycan öz torpağı uğrunda savaşır. Biz Ermənistanın heç bir torpağına, heç bir ərazisinə, nə də başqa bir ölkənin ərazisinə iddia etmirik. Yeri gəlmişkən, Çingiz müəllim, mən istəyirəm tez bu xəbəri verim. Cəbhədən gələn ən son xəbəri sizin diqqətinizə çatdırıram, əziz tamaşaçılar. Ermənilər yaşayış məntəqələrimizi yenidən atəşə tutur. Hazırda düşmən tərəfindən Alcabədi rayonunun Sarıcalı, Ağdam rayonunun Baharlı, Çıraqlı, Üçoğlan və Bərdə rayonunun Şahvəllər yaşayış məntəqələri intensiv artilleriya atəşinə tutulur. Yaralananlar var. Yəni düşmən bir an öncə dayanmır. Amma
Məncə düşmən artıq məğlubiyyətini qəbul etməlidir. Öz terrorçu prezidentinə, öz terrorçu bu ölkənin hakimiyyətinə bir dur deməlidir. Yoxsa Azərbaycan ordusu haqlı işindən geri çəkilən deyil. Qarabağ Azərbaycanındır. O torpaqlar alınacaq. Ali baş komandanımızın rəhbərliyi altında Azərbaycan ordusunun uğurlu əməliyyatları Qarabağda davam edir. Davam edir, davam edir. Buyurun, Çingiz müəllim. Mən qeyd etmək istəyirəm ki, Azərbaycan ordusunun qalibiyyəti davam etdiyi halda, yəni bununla paralel, bizdə Olimpiya Komitəsində idmançıların müraciəsi günü-gündən artır. Artıq bütün idmançılar cəbhəyə getməyə hazırdırlar. Onlar gəlirlər, müraciət edirlər. Yəni, biz belə deyək ki, zorlama deyim, təkidləmə deyim, onları sakitləşdirməyə çalışırıq. Onlar deyir ki, növbə çatanda hamı gedəcək, siz də gedəcəksiniz, biz də gedəcək, amma indi sakit durun, indi siz öz işinizlə məşğul olmalısınız. Biz deyirik ki, ola bilər, noyabr ayında, oktyabr ayında bu böyük yarışlar başlasın, siz yenə də Azərbaycanı təmsil etməlisiniz, ona görə siz işləməlisiniz, fiziki hazırlığınızla məşğul olmalısınız, amma yeri vaxtı çatanda sizi çağıranda mütləq gedib bədəni qorumalısınız. Yəni, Çingiz müəllim, o qədər idmançılarımız sizə müraciət edir ki, əslində Çingiz müəllim bugün həm də onlara səsləndik ki, yəni zamanınızı gözləyin, vaxtınızı gözləyin. Bəli, gözləmək lazımdır. Necə ki, Müdafiə Nazirliyi müraciət edir ki, yardım edirsiniz, çox sağ ol, amma bugün ordumuzun bu yardıma ehtiyacı yoxdur. Yəni, bu göndərilən ərzaqlar qalır, xarab olur. Yəni, həm qida təhlükəsizliyi baxımından, həm israfçılıq bütün baxımlardan ehtiyac yoxdur. İdmançılar da bunu yaxşı başa düşür, çünki onlar nizam intizamı həmişə gözləyən insanlar olublar. İstəyir yeməyində də həmişə dietasında olublar. Daşıqlarını vaxt-vaxtlarında keçirdirdilər. Və mən bütün Azərbaycan xalqını əmin etmək istəyirəm ki, bizim idmançılar növbədədirlər. Və həmişə döyüşə getməyə və vətəni qorumağa hazırdırlar. Və onların artıq bir çoxu ön cəbhədədirlər. Çingiz müəllimin dediyi kimi, insanların böyük əksəriyyəti, o cümlədən idmançılarımız bugün cəbhəyə getmək üçün sıra gözləyirlər. Hətta bəzilərinin heç gözləməyə səbri çatmır, hərbi komissarlığa gedir. Gedirlər. Döyüş bölgəsi olan ərazilərə gedir, amma bunlar olmamalıdır. Çünki hər dəfə Müdafiə Nazirliyi deyir, amma bizim də borcumuzdur hər dəfə bunu efirdən səsləndirək ki, siz gözləyin, vaxtınızı gözləyin, zamanı gözləyin, çünki elan edəcəklər. Yardımlarla da bağlı çox düzgün vurguladınız. Mənə dayanmadan müxtəlif ölkələrdən, elə Azərbaycanın özündən bir çox insanlar zəng eləyir. Yazırlar ki, xoş gedəm xanım, biz cəbhə bölgəsinə, ordumuza yardım etmək istəyirik, ərzaq göndərmək istəyirik. Mən də buradan sizlərə deyirəm ki, əzizlərim, silahlı qüvvələrə yardım fondu var, siz gedib öz əmək haqqınızı ora keçirə bilərsiniz, bu belə. İkinci, əgər ərzaq göndərmək istəyirsinizsə, Müdafiə Nazirliyinin verdiyi telefonlar var. Mən çox xahiş edirəm əməkdaşlarımıza ki, hər dəfə o telefon nömrələrini qeyd etsinlər. Əgər siz hər hansı bir yardım göndərmək istəyirsinizsə, Müdafiə Nazirliyinə mütləq və mütləq əlaqə saxlayacaqsınız, onlarla məsləhətləşəcəksiniz, onların istiqamətləndirdiyi şəkildə siz o yardımları göndərəcəksiniz, o ərzaqları göndərəcəksiniz. Çingiz müəllim, Azərbaycan həm şərəfli, həm də çətin bir yoldan keçir. Şərəflidir, biz öz torpağımıza doğru gedirik. Yəni, Azərbaycan ordusu şanlı tarix yazır. Çətindir, düşmən çox hiyləgərdir. Hər tərəfdə, hər bölgəmizdə təxribatlar törətməyə davam edir. Elə biraz öncə mən gələn ən son məlumatı oxuyarkən tamaşaçılar da, siz də, yəni bir daha biz əminik ki, düşmən dayanmayacaqdır. Siz söylədiyiniz kimi, onlar artıq can verir. O can verərkən, o insan necə çırpınır həyatda qalmaq? Sağ qalmaq, yaşamaq çırpıntısı ermənilər də bugün o məğlubiyyətin çırpıntılarıdır. Və bunun üçün sizin də yəqin ki, sözünüz var, təxribatlara uymamaq, sakitlik, vahimə. Azərbaycan güclü dövlətdir, ordumuz güclüdür. Mən bunu deyirəm ki, indi Çingiz müəllim öz sözünü deyəcəkdir. Güclü prezidentimiz, güclü ordumuz. Bəli,
Biz sadece kaydalara emel edelim ve gözleyelim. Tamamıyla doğrudur. Bilirsiniz, idmanda hususi bir şerait var da, her bir idman yarışının hakimleri olur. Ve o hakimler idman yarışının adaletli geçmesine zemin yaradılar. Biz 30 yıl bu hakimlere kulağı astık. Bu hakimler Güney Azerbaycan'ın Ermenistan arasında giden münakaşasını adaletle halledecektiler. Bugün artık malum oldu ki bu adalet yoktur. Adalet artık cephede, yani dövüşlerde özgürlüğümüze verilmelidir. Ona göre ben eminim ki bizim dövüşçüler, Azerbaycan ordusu başta Ali Başkomandan olmakla adaleti berpa edecekler. Birinci nöbete. Biz öz vatanımızın bütünlüğünü berpa edirik. Biz tarihi adaleti berpa edirik. Ve biz Azerbaycan halkını, ben böyle diyordum, Azerbaycan halkına öz gücünü, öz mertliğini, öz metinliğini kaytarmağına hizmet edirik. Yani Azerbaycan halkı biz böyle... Biz 30 yıldı gelin itiraf edelim ki mağlup kimiydi. Mağlup kimiydi. Biz bunu itiraf etmeliyiz. Bugün biz özümüze kaytarmalıyız. Biz bugün artık bir galip kimi özümüzü göstermeliyiz. Evet. Ve biz bu galibiyet uğrunda elimizden geleni etmeliyiz. Ve ben bilirsiniz, benim bir söz yadıma düştü. 10-15 yılından kabah bir beynəlxalq tedbirlerin birinde bizim Elif Basarası'yla çok vaxt Ermenilerle yan bayan otururuz. Evet. Orada Ermeni rehberlerinden, idman rehberlerinden biri bana gayetti ve dedi Çingiz, bu danışıklar gedir. Ama ben sana bir söz deyim. Hiç kim kimdense uğradığı bir şeyi öz hoşuna gelip getirip kaysarmır. Siz Azerbaycan'ın torpağlarınızı kaysarmak istiyorsanız gelin alın. Halk mukavemet göstermeyecek. Yani Ermeni halkı mukavemet göstermeyecek. Bugün de halk mukavemet göstermiş. Gösteren Ermenistan'ın siyasi herbi hakimiyetidir bu mukavemeti gösterir. Ve ben eminim ki onların ilk mağlubiyetinden sonra halk onları Ermenistan'ın tarihinden silip atacaktır. Tamamıyla doğru söylediniz Çingiz müəllim. Həqiqətən də biz bugün Ermənistanın terrorçu hakimiyyəti ilə üzüzəyik. Xalqa üzüzə deyir. Yəni ona görə də Azərbaycanın hərbi komandanlığı, döyüşlər gedən istiqamətlərdəki yaşayış məntəqələrində məskunlaşan ölkəmizin erməni vətəndaşlarına müraciət edərək bildirir ki, Azərbaycan ordusu dinc əhalini, mülki obyektləri və infrastrukturu hədəfə almır. Azərbaycan ordusunun hədəfi işğal olunmuş ərazilərimizdəki atəş mövqələri, hərbi obyektlər və hərbi infrastrukturdur. Bununla əlaqədar bu ərazilərdə məskunlaşan mülki əhalini döyüşlər gedən bölgələrdən uzaq durmağa çağırırıq. Bildiririk ki, onların ağır döyüşlərdən ziyan çəkməməsi və ərazidən maniyyəsiz təxliyəsi üçün tərəfimizdən müvafiq şərait yaradılacaq. Mülki əhali ilə Cenevre Konvensiyasının tələblərinə uyğun rəftar olunacaq və onların insan hüquqları qorunacaqdır. Azərbaycanın müharibəsi sizinlə deyil. Ona görə də bugün mən bilirəm ki, hər tərəfdən bizi izləyir. Ermənilər də bizi izləyir. Hal-hazırda sizlər də bax burada danışılanları, sizə olunan müraciətləri izləyirsiniz. Siz bilməlisiniz ki, Azərbaycanın ordusu dinc əhalini, mülki obyektləri və infrastrukturu hədəfə almır. Ona görə də işğal olunmuş ərazilərimizdəki atəş mövqələri, hərbi obyektlər, hərbi infrastrukturun bizim hədəfimiz Azərbaycan ordusunun hədəfində olduğunu bilin və bu ərazilərdə məskunlaşan mülki əhali tərk edin. Yəni, müraciəti də mən oxudum. İnanıram ki, insanlar artıq öz balalarını
terrorçu hakimiyetin qurbanı etmeyecekti. Azerbaycan haklı yoldadır, doğru yoldadır. 30 ile yaxındır ki torpağımız işgal altındadır. Azerbaycan heç bir dövlətin ərazisinə, bir qarış torpağına qarşı belə iddialı deyil. Bugün mən bir Qarabağlı olaraq torpağını itirən, mən 30 ildir öz kəndimə gedə bilmirəm, Çingiz müəllim. Mənim günahım nədir? Tamam. Bu torpaq mənimdir. Mənim günahım nədir ki, mən 30 ilə yaxın bir dövrdə mən qaçqın statusu daşıyıram, məcburi köçkün statusu daşıyıram. Niyə? Mən indi dünən o işğaldan azad edilən kəndlərin siyahısını görərkən mənə deyəndə ki, artıq Twitterdə cənab prezident o kəndlərin siyahısını deyib. Siz bilirsiniz, mən elə bildim ki, mənim kəndim də orada var. Mənim o bir an həyəcanım, sevincim və sonra mən ilk dəfə qısqançlığım və paxıllığım nə olduğunu onda dərk etdim. O kəndlərin adı ki, orada tanıdığım insanlar ki vardı, onlara ilk dəfə qısqançlıq hissi ilə yaşadım və dedim, siz məndən daha tez bu adı üstünüzdən götürdünüz. Biz öz torpağımız uğrunda savaşırız. Siz nə uğrunda savaşırsınız, kimin uğrunda savaşırsınız, kimin uğrunda? Azərbaycan ordusu sizləri hədəfə almır, dinc əhali. Hərbi obyektlərin yanından kənarlaşın, siz hədəf deyilsiniz Azərbaycan ordusu üçün. O analar, yazıqdır sizin balalarınız, çəkin öz balalarınızı, verməyin terrorçu hakimiyyət onları öz maraqlarının qurbanı etsin. Təəssüf ki, Ermənistandakı bugünkü hakimiyyət insanlara bu ruhu vermir. İnsanlar, yani Ermənistan əhalisi öz müqəddəratını həll edə bilmir. Onlar həmişə bir siyasi mozun kimi, svart matullar ki, ermənilər öz müqəddəratını həll etmək istəyirlər. Öz müqəddəratınızı siz bugün həll etməlisiniz. Bugün ama bu şəkildə yox. Günahsız insanları siz de qurban verirsiniz ve terrorçu hakimiyyətin marağına qurban verirsiniz. Bəli. Siz bugün öz hakimiyyətinizi müəyyənləşdirməlisiniz və nəyə xidmət edəcəksiniz, necə yaşamaq istədiyinizi müəyyənləşdirməlisiniz. Və siz təsəvvür edin ki, Çingiz müəllim, dünən o kəndləri işğaldan azad olunması xəbərini eşidib balkonlara çıxan, bayraqları götürüb can Azərbaycan deyən insanlar biraz öncə siz dediniz, biz gəlin, mən, bunu biz sizlə, mən də vurguladım. Siz də, mən də beynəlxalq tədbirlərdə iştirak edən, mən bir belə deyək, jurnalist kimi dəfələrlə xarici ölkələrdə, istər Amerikada, istər İsveçdə, Almaniyada, hətta Ermənistanda, Amerikanın təşkil etdiyi beynəlxalq tədbirlərdə jurnalistlə, belə deyək, media ilə ilgili iştirak etmişəm və orada həmişə bizə, belə deyək, özümüzdən asılı olmayaraq, əslində həmən o təşkilatlar, beynəlxalq təşkilatlar bizi bir məğlub durumuna salmışdı. Yoxsa Azərbaycanın güclü ordusu, güclü dövləti, amma Azərbaycan sülhün tərəfində olduğu üçün, belə deyək, humanistlik, mərhəmət hissinə sahib bir xalq olduğumuz üçün biz 30 il onların yalanına, belə deyək, haradasa inandıq və özümüzü məğlub durumunda, belə deyək, qoyduq. Bax, o beynəlxalq tədbirlərdə biz hər zaman özümüzü məğlub kimi hiss etmiş, amma son günlər cənab prezidentin verdiyi bu qərar və Azərbaycan ordusunun cəhbə boyu o qələbələri ki var və dünən o kəndlərin işğaldan azad olunması ilə bağlı xəbəri, baxın görün insanlarımız öz balkonlarından. İnanın mələk onlar indi ən böyük arzu küçələrə çıxıb o çığırmaq, bağırmaq, qışqırmaq. Gecə yürüşlər etmək. O böyük arzudur, inşallah onu da görəcək. O da bizim qələbə günümüzdə olacaq. Çingiz müəllim, Şuşada, Xan kəndində. Necə böyük gözəl yarışlar keçirəcək Azərbaycan? Təkcə Şuşada, Xan kəndində yox. Aydın məsələ, mən bir məqamı qeyd edim. Bizim cəbhədə həlak olan idmançılarımızdan biri Qayıbov. Azərbaycan çempionudur, cross qaçışı üzrə. Astaradandır. Yəni, zaman olan Astaradan gəlib, Qarabağ uğrunda döyüşlərdə həlak olur. Mən əminəm ki, o qələbəni Astarada da böyük
İnşallah. Hele siz Astara demişken Cənub bölgesine ben döneceğim. İnsanlar oradan nece bize müraciət edirlər. Hatta bizim emektaşlarımız bir sujet hazırlamıştı. Elə yeri gelmişken siz oradan danışmışken Azerbaycan'ın bütün bölgeleri bu dəqiqə bu anı yaşayır. Bəli. Hər biri gözləmə mövqeyində Çingiz mənim oraya getmək için. Təkcə idmançılar deyir ki, bütün insanlarımız. Əgər o sujetimiz hazırdırsa izləyək. Bütün Astara cəmatı və mən özüm də başda olmaqla bu gün də əmr olunsə ki, döyüş bölgəsinə gedin, biz hazırıq. Əhval ruhiyyəmiz yüksək səviyyədədir. Bunu hər bir cəmatdan da soruşsuz, o da öz bu hisslərini belə ifadə edir. Şəhid Pəncəli Temurovun qardaşıyam, hansı ki, aprel döyüşlərində zəfər bizə, zəfərin arzusunu bizə yaşatmışdılar. Bu günləri həqiqi mənada qürur hissi duyuram. Bu günləri bir şəhid qardaş kimi mən də arzumdur ki, azad olmuş torpaqların o torpağından götürüb bir ovuc gətirib öz qardaşımın qəbrinin üstünə töküm və inanırıq ki, qələbə bizləndir. Biz Cənab Prezidentin əsgəriyik, Cənab Prezidentin ətrafında sıx birləşərək Cənab Prezidentə dəstək vermək hazırıq. Qələbə bizləndir. Biz qələbə əzmi ilə bütün işğal olunmuş torpaqları azad edəcəyik və öz sözümüzü dünyada deyəcəyik. Deyir, torpaq su ilə qarışanda palçıq olur. Amma torpaq qan ilə qarışanda vətən olur. Biz bugün vətən uğrunda bizim iqidlər vuruşur. Qəhrəmanlarımız, iqidlərimiz, yəni onlar ölmürlər, onlar bizim ömrümüzə əlavə olunublar. Bu azad edilən bu məntəqəyə mən su qovuşan deməzdim, arzu qovuşan deyərdim. Doğrudan da uçmağa qanadımız yoxdur. Biz çox qurur döyürük, yəni sözlə ifadə etməyəcəklərdə qurur döyürük biz. İnşallah gələk cəbhəmizi, zəfərimizi, bayrağımızı Qarabağın hər bir torpağında öz bayrağımızı yüksək tutaq. Hamı hazırıq. Cənab Prezidentimizin əmrini gözləyirik. Nə zaman əmr verərsə biz gedib Qarabağımızın uğrunda gələn döyüşlərdə iştirak etməyə hazırıq. Bugünkü gündə bir gənc olaraq mən özüm də könüllü olaraq orduya yazılmışam və Prezident İlham Əliyevin əmrini gözləyirəm. İnşallah ki, Qarabağımız azad olunacaq və bizim üç rəngli bayrağımız orada dalğalanacaqdır. Biz öz qanımızla, canımızla Qarabağ uğrunda gələn döyüşlərdə vuruşmağa hazırıq. Azərbaycan ərazi bütövlüyü uğrunda bütün gənclərimizin adına, kəndimizin adına vuruşmağa hazırıq. Qarabağ Azərbaycandır. Qarabağ bizimdir. Biz fəxr edirik ki, belə oğullarımız var, belə prezidentimiz var. Allah ona can sağlığı versin. Lazım olsa mən özüm də gedərəm. Nərgiz xala hala heç kimin yanında ucuz qalmayıb. Mən də gedə bilərəm. Millətdə milli şuurun uyanışı o qədər yüksək səviyyədədir ki, millət hamısı qocadan tutmuş cavana kimi, cavana tutmuş qocaya kimi, hamımız bir nəfər kimi müharibə əzmindədirlər. Yəni düşmənə qalib olmaq hisslərinlə yaşayırlar. Qələbəyə bizim heç şübhəmiz yoxdur. O qələbə elə bir qələbədir ki, bundan sonra qələbələrin sayı çoxalacaq. Özdə tezliklə bayrağı sancacaq Qarabağın laf mərkəzində. Yaşasın bizim Azərbaycan, Qarabağ Azərbaycandır. Bu nida, bu sözləri Cənab Prezident deyib. Biz də Prezidentin əsgəri kimi gurur duyuruq ki, Ali Başkanımız belə bir ordu yaratdı və bu ordu ilə qısa müddətdə 30 il işğal olunmuş bir torpağı qısa müddətdə biz azad etdik. Azərbaycanın bütün bölgələrində vəziyyət budur. Avarı, talışı, heç fərq etməz Rusu, yəni Azərbaycan vətəndaşı, Azərbaycan sevən, Qarabağ sevən hər birinin qəlbi Qarabağla döyülür. Döyünür. Siz Astaradan danışdınız, gördünüz Astarada insanlar necə böyük qələbəliklə çağırılmasını gözləyir. Çağırılmasını gözləyir. Bu Azərbaycanın bütün rayonlarında, bütün zonalarında belə bu cürcün vəziyyət. Bilirsiniz, mənim indi beynimdən bir şey keçdi. Bir neçə ildən sonra Qarabağda qalıb yaşayan ermənilər də Azərbaycan vətəndaşı kimi Azərbaycanın başqa uğurlarına sevinəcəkdir. Azərbaycanın vətəndaşı olaraq. Və biz onların Azərbaycan vətəndaşı olmasını istəyirik. Qalsınlar, yaşasınlar. Amma bizim başqa xalqlar kimi. Azərbaycanda multikulturalizm çox yüksək səviyyədədir və bu multikulturalizmi biz hər zaman bütün dünyada isbat edirik ki, Azərbaycan xalqı sülhsevər xalqdır, Azərbaycan xalqı tolerant xalqdır, Azərbaycanda
daxildə heç bir ayrı seçkilik ola bilməz. Azərbaycan üçün bütün vətəndaşları doğmadı. Yetər ki, Azərbaycanın qanunları var, konstitusiyası var. Hər kəs ona riayət etməlidir, hər bir vətəndaş. Və cəbhədən ən son xəbərləri sizə verəcəyik. Biraz sonra Türkiyə ilə bağlantımız olacaqdır. Bölgədəki vəziyyəti müzakirə edəcəyik. Əziz tamaşaçılar, düşmən bir an belə dayanmır, məğlubiyyəti ilə barışmır. Azərbaycanın cəbhə bölgəsinə, döyüş bölgəsinə heç bir aidiyyatı olmayan bölgələrimizi atəşə tutmaqda davam edir və cəbhədə son xəbərlər biraz sonra sizin diqqətinizə çatdıracaq. Kanalı dəyişməyin. Kimiz mənim, sizə də təşəkkür edirəm.